Şimdi oyunumuzdu. Asker grup mühendisinde. Onun için belki bu oyunun hayatının adına ahmiyetimizin için ki ne derecede biz bu oyunun ki tehlike ulaşmalıyız, ne derecede biz bu oyunda özümüzü yaşlanmaya göstermeliyiz ve yaşlanacağız için en düzgünü, en doğrusu etmeye çalışmalıyız. Ve böyle düşünen bir komanda oyuna hazırdı. Allah kararlı bir neçe ikilerimiz var, bir neçe tabirlerimiz var ama tam olarak düşünen komanda oyuna hazırdı. Çünkü hamıyla sohbetimiz olup, hamıyla etraflı müzakere etmişler gibi. Ve hala yine baktığımız var, hala sabah oyundaki yine baktığımız var. Rəqib nə qədər ciddi olsa da hələ məğlub olmayıb, 4 xal var, hansı ki çox vacib xallar qazanıb əldə edib. Deməli, inşallah sonra çalışır ki, ən yaxşı nəticə üçün ən güzəl ən doğru istəyir. Belə. Bir daha hamınızı sağlayıram. Bildiniz kimi altınızda oynayacaktır. Oyundan sonra neçə gün keçib komanda Pauk oyuna hazırlaşırdı. Komanda önemli sonunu kesinlikle yine bu oyunu gözlüyor. Çünkü Avroliga oyunları yani böyle tez tez olmuyor. Ve aklınıza ona bakanda uşaların yüreği ve gözleri yanıyor ki hemen bu Pauk'la oyuna çıkıp özümüzü yakış tarafını görse de adet keşlerimizi sevindirmeye çalışıyor. Bilirik ki, nəzər oyun gözləyir bizi. Amma yenə də uşaqlar hazır və duruşmağa hamı hazırdır. Və hər şey yerdir ki, özümüzə yaxşı nəticə qazanaq. Bunlar azmın təmasını. Halkın statistikasına baxdıq. İyundan bu yana keçdi. 13 oyunda bir məğlubiyyətləri var, ayrıca məğlub oldular. Və qalan oyunlarını yolu keçirsə qədər. Və maraqlısı oldu ki, 6 səfərli keçdi, 6 oyun heç birində uzunluq var. Yəni, bunların içində, yəni, BD, Ayax, Fiorentina, Sloma kimi rəqiblər var, təkdim azından çəmkənat yox. Qarabağ nəyin sayəsində onları yerini göstərə bilər, yəni, onları bilər. Yəni, həmin komandalar da bircə tarihdan olur, biz nəyə bilər? Yəni, futbol elə bir oyundur ki, məğlub edilməz komanda yoxdur. Hər bir komandanın bir fikirlətləsi olur, hansı ki müəyyən müddət görürsən ki, bu komanda daima olub nəticəni eləyir, daima inanlı görünür meydanda. Bunu nəzərə almışıq. Ona görə mən əvvəldən qeyd etdim ki, nə qədər bizim kimi çətin olsa, nə qədər ki, dirək olsa da, yəni bu belə bir oyundur ki, qalibiyyət bizə daha çox lazımdır, iki əqibə. Sonra nə dərəcə bizim bacaracaq, əlbəttə ki, bizim belə deyək ki, variantları ərazəcəyib. İki rəqibin üstün cəhətini, üstün tərəflərinin qarşısına almalıyız növbədə ki, bu rəqibin alınma olmamış üçün və sonra öz düşündüyümüz oyunu göstərməyə və qol vurmaq üçün düzünü və tezini etməyə. Yəni, bu rəqibə qarşı həyatı çalışmaq tezəkən var. Və belə inşallah alınacaq, alınmayacaq bunu bugün deyə bilmərəm, amma yəni bu komandaya qalib gəlmək üçün çalışır ki, bütün vasitələrdən istifadə etmək. Bir də Bakundo Pereira'nın rəqib düşərində də olması, həm olsun ki, 4-5 ay Azərbaycanda çıxış elədi. Bizim ziyanımızda yoxsa fikirləşsiniz ki, onun heç bir önəmi yoxdur? Yox, önəmi yoxdur. Desən belə bilgin çıxmaz, ifadəni işlətmək lazımdan çıxmaz. Amma ən azından, əgər məşqi lazım bilərsə, hər hansı bir məlumatı götürə bilər ondan. Buna baxmayaraq, bunu da hələ də qeyd etmişəm ki, indi elə bir sistem var ki, hər bir rəqib haqqında istədiyin məlumatı toplaya bilərsən və elə bu komandanın məşqisi bizim Slovanın oyunda burada. Yəni, hətta canlı baxıb bizim oyunumuza. Belə məncə, ildən ilə komanda yeniliklər olur, ildən ilə komanda hər hansı bir dəyişikliklər olan sistemində olur və yaxud bəzi oyuncular görsən
yerini dəyişir. Mesela, bence ne kadar yeni məlumat əldə toplasan, hərbi komandör, hərbi başçı için o daha faydalıdır. Bəlkə düşünürəm ki, ola bilər ki, toplumların cüzi bir məlumat verməsi faydası olsun. Onlar yeni baxıb da məlumat əldə edirlər. İngiliz Səfərov futbol oynayırdı. Kurban Bey uğurlar arzu edilmişlerdi. Evvel de Rəşad Sadıqovun durumunu bilmek istedim. İnsan durumu ne yerdedir? Bir de ki, oyuna bir gün kalmasına bakmayarak mərkəzi arenada keçirici oyunu cəmi təxmini hatta 7000 civarında bilir satılıb. Yəni, əgər rəhbərlik transferi bu fərqliyirsə, Kurban Bey rəqibi anad edilmişsiniz ki, yoxsunuz da Rəşad ne deyir? Fədakarlıq edib, zədəli zədəli oynayırsa, arada keçirir niyə sizcə ne deyir? Əlimkarlıq göstərimlər, yəni fədakarlıq göstərimlər. Birinci, Rəşadın durumuyla bağlı açığı 100%'lik bilmirəm, sabah Rəşad oynayacaq, oynamayacaq, yani oynamayacaq, yani oynamayacaq. Çünki bilirsiniz, bir komandansa da kütlələr ilə etmişdi və təkcə günə bir məşq edib, günə kimi hərbi qayda məşq edirdi. Amma komandada olan itkilərə görə onun oynama ihtimali çoxdur. Baxdılar ki, sabahki oyunlar tam hazır deyil, ama olabilir ki, risk edeyim. Yani onu belanı bırakın ve belə karar verin. Yine sabahki vaxtımız var, ama yine gerek həkimlerle ve Rəşadın özüyle danışmak çok vacibdir ki, hansı ki sabah bazı ağzılara göre yani ağzılardan kaldırmak için həkimlerden gelen ifadeleri Rəşadın meydana bırakmalar. Ama hala ki, bir hakikati karar vermemiş, ama risk etmek ihtimalim çok şun, öyle deyelim. Bu bir ikincisi, ben azarkeşlerden hem şey razı kalmışam. Yani sahip az olsa da, çok olsa da ve hem şey bizlerden olurlar. Hatta olabilir stadyumda az olsunlar, ama ben düşünürüm ki, hatta stadyumda olmayan azarkeşler de bizimle olacaklar. Yani sabah kimi bak çoktur. Ben düşünürüm ki, azarkeş sayı çok olacak stadyumda. Bu böyle normal halde, yani həmişə istediğimiz gibi olmur. Həmişə avroli oyunlarda deyilir, dolu stadion olmur, ama inşallah biz çalışır etkilerin hamısını geri qaytaraq ve daha yaxından izlerim olsunlar, yani hansı ki stadionda stadionu izlerim olsunlar. Ben ona inanırım inşallah. Bu sabah gün de hala xeyli sayıda alır ki, şimdi sayı çıkmakam. Qurban Bey, sabahki oyunda uğurlar. Dediniz, hər vasitədən istifadə edəcək ki, sabah qələbə qazanaq. Bu vasitələrin içində ev tapşırıqları var. Ev tapşırıqları yerində olacaq. Yəni, belə deyəkən, ev tapşırıqlarına istifadə edəcək, amma olabilər ki, digərlərlə istifadə edək ki, istərdə olmasını. Ama inşallah var, hamısını istifadə edəcək. Çünki rəqib həqiqətən ciddi rəqibdir və ümumiyyətcə yunanlar xarakter göstərən millətdir belə. Ümumiyyətcə, bunlara qarşı həqiqətən biz özümüzə öz xarakterimizi göstərməliyik. Hansı ki, bəlkə meydanda gözəl oyundan çox daha çox mübarizə olsun. Sabahki var, böyle bir olmalıdır. Stadion durumu baktığı kenardan yaxşı görsəndə, yaxşı gəlmişsiniz. Nədən durumu? Oyundan sonra problemlər olmuyor tabi. 100% hazır deyil. Əsas, tam bizim meydana girmə vaxtımız ayın sonunda olmalıydı. Ama əvvəlcən problem olmaqdırmışdı ki, hətta bu oyundan sonra kiçik bir problem olabilir. Meydanında yani hər hansı bir otomatik bir problem olabilir. Ama onu da düşünürüm ki, yaxın vaxtlarda adam kaldırır derlerdir. Yani bu mühendislerle biz danışdık, söhbət elədik. Görüş sebebi açığı məşq etməliydik. Hətta dünən biz istəyik məşq etməyə ki, bugün digər komanda üçün tam deməyə meydan çağırır. Ama dünən ki, hava şəraitinə görə biz onu yana çəkdirmədik, bu bölümdən girməyik. Bugün təşkilərini məşq edəcək. Belə çalışmış ki, qorumalı, meydanın tam normal qaydasında olsun. Ama havadan da çok şaşırtı olacak.
araştırıyorum. Maksim Milli'nin heyetinde bir neçə komanda yoldaşında ardından 2 uğurlu oyun keçirdi. Milli'deki bu yüksek əhval bu. Yani kluba gətirib komandaki diğer oyuncuları sirayet elətdirə bilmişsiniz. Yani əhval olarak. Deyim ki, milli komanda olsun, daha bol olsun. Vazif oyunlara çıkanda, komandada əhval olarak yani, yüksek səviyyədə olur. Belə baxanda, ümumi, həm Milli'de, həm də Qarabağda həmin oyuncular oynayır. Mirzə Bəyərli çıxmaq şərtilə. Bu dəqiqə götürək Arif Dəşləmirov, Rəşad Cəzavi bir də məndə. Yəni, motivasiya bizdə yüksək səviyyədədir. Azərbaycan Liqa bayı buydu. Yəni, oyuncular da var və vurmağa hazırıq. Çünki özümüzə inam daha da çox artır. Çünki axır, bir komandada bu iki, axır iki oyunda yaxşı nəticəyə çıxmışıq. Və inanıram ki, həmin bu duruşmağı biz Qazaq Xalq namayında da görsədə biləcəyik. Qurban müəllim, sabahki oyunda Qarabağın daha çox qələbə ehtiyacı var. Yəni, heyətdən bağlı qərar vermişsiniz mi? İki hücumçu çıxa bilərmi mi ilə Qarabağın heyətdən bağlı? Çox verilir bu sual mənə. Yəni, iki hücumçu sadəcə iki hücumçu meydanda olanda düşünürüm ki, bizim hücumçu sayı meydanda çox olur. Bugün bizim bəzi hücumlarımızda baxsanız, bəzən hücumda bizim 6 oyuncumuz olur, bəzən 5 oyuncumuz olur. Bəzən də 3-2 hücumçu kimi biz görünürük. Bu sol bizim hücumçumuz, mərkəz hücumçumuz, misal hücumçumuz. İstəmək istəmə fərq var, amma yəni, biz daha çox çalışırıq ki, öz sistemimizdən kənara çıxmamağa. Əlavə hücumda bəzi oyuncuları biz artıq etmək oyun geçişatında olur. Görürsən, bəzən müdafiəçini yenə hücumçu buraxırıq və yaxud oyuncusunu yenə hücumçu buraxırıq. Və belə öz sistemimizdə olacaq, yəni hansı ki, əvvəl olduğu kimi. Və oyun geçişatında hansı ki, dərs lazım söyləyəcək. Start heyətini bilmirəm, planlamaq fikrində siz yoxsuq, amma Maksimin dediyi o döyüşkən ruhda olan oyuncuları sabah meydanda görə biləcəyiz tabi ki. Mən inanıram ki, bizim komandada döyüşkən ruhu olmayan oyuncu var. Çünki futbol elə bir oyuncu ki, ümumiyyətlə, yəni bizdə bu futbolçularda bu hissiyyət həmişə olub və həmişə biz bunları bildirmişik. Çünki futbolçuda idman xarakteri olmasa nəticə vermək çox çətindir. Buna görə sadəcə milli komandadan qayıdan oyuncular yəni, inanlı olmalıdırlar, bu mümkün inanlı olurlar, şübhəlikdə inanmırlar ki, həqiqətən oyuncunun belə deyək, yəni, nə qədər belə bu səbəbə onlar keçirsən, oyuncunun Avropa təcrübəsi daha da artır. Bunların üstünlüyü budur. Məsələn, milli komandanın oyuncularının hansı ki, bəzən bizdə pauza olanda çempionatda bunlar əlaq təhsilər gedib öz təcrübələrini qaldırırlar və daha da bolun içində çox olmalı, yəni belə komandanın qarşılarda çox oynayırlar. O belə, yəni bu komandada yəni, mən həmişə buraxdığım heyətdə döyüşmək bu olmayan oyuncu olmayıb və şunlar sabah lazım gələn daha da artıq olur, lazım gələndə bəzən bunlar görsən mani olur. Bəzi oyunlarda həddini artıq, yəni motivasiya yuxarı olanda bəzən görsən mani olur. Amma belə çox çalışırıq ki, hamdur oyunun hazırlığına intervət olsun. Mən gördüm, yəni sadəyə baxışam. Həyatda yoxsa futbolda? Həyatda bağışlamamışam. Futbolda mı bağışlamamışam, futbolda mı bağışlamamışam, bağışlayıram, həyatda bağışlamamışam. Başlamamışam. Belə ona yəni, yenə bir o da hələ dünən komanda ilə məşqlərə başladı. İlk məşqləyəm komanda ilə elədi. Belə o da yəqin oyunda olmayacaq.